Ermənistanda səhər saatlarından etibarən vətəndaş itaətsizliyi aksiyaları keçirilir. Etirazçılar vaxtaşırı küçələri bağlayır, yürüşlər keçirirlər. Ermənistan hakimiyyətinə etiraz edənlər İrəvan küçələrinə çıxıblar. Hadisə yerinə çox sayda hüquq mühafizə orqanlarının əməkdaşları gəlib. Onların insanlara zorakılıq tətbiq etdiyi görüntülər yayılıb. Bundan əvvəl etirazçılara Ptulkatan Ermənistan polisi bu dəfə də vətəndaşları döyərək onları dayandırmağa çalışıb. Saxlananlar arasında qadınlar da var. 73 fəal da olmaqla yüzlərlə insanın saxlanıldığı bildirilir.